Sizi bilmirəm, bu yelkənlər məni məndən alır. Chelsea Pretty Bala. O qədər gözəl görsəl, içəridə də çox gözəl görsəl. Çox heyf ki, çəkə bilmirəm. Gecə çalışacağım, bunlar enəndə içərini çəkim, sizə göstərim, necə dənə hovuz var. Yəni mən saysam bilmirəm, bəlkə də 1, 2, orada da var hovuzlar, bizimkini də saysaq, bəlkə 10'a yaxın burada hovuz var. Yəni hər biri də çox təmizdir. Üzməyə. Üzmə dərsləri keçirəm. Həftəsi 50 manat. Maladiya. Görürsünüz, hər kəsin başında bone var, yəni xanımların, uşaqların, qız uşaqların. Çünki saçlar tökülürdü ya. Yəni təmizlik baxımından başda bone olmur. Bu hissədə qadınlar üçün olan girişdir. Bu restoranı çox bəyənirəm. Ortaq zonanın yanında yerləşir. Yəni şəkillər çəkdirmək üçün bir influencer üçün mükəmməl bir ortamdır. Burada bir neçə dənə şəkil çəkdirdim. Çox huzurludur hal-hazırda. Gün təxmini hardasa saat 8-də batır. Həm storylər çəkirəm, həm vlog çəkməyə çalışıram. İlk dəfə istəyirəm ki, halal konseptli atelier, yəni daha çox insan tanısın deyə, daha çox insan istifadə edə bilsin deyə. Hicaba keçirəmsə qısıtlanacağım fikri olmasın deyə əslində bu vlogu çəkdim. Çünki həqiqətən istəyib də keçə bilməyənləri, səbəblərini bilirəm, niyə keçə bilmirlər. O qədər gözəl hər şey düşünülüb ki burada, o qədər belə deyim də, yəni düzdür, içəri girəndə dediyim kimi telefonlar alınır. Qadınız olmasına girəndə, bu da sizin düşünürəm ki, yaxşılığınız üçündür. Çünki içəri girdiyiniz andan etibarən artıq ancaq istirahətinizi düşünürsünüz. Ancaq zəki insanları, məsəl üçün qızımla, anamla gəlmişəm mən. Onlarla maksimum vaxt keçirməyə çalışıram. Başqa vaxt olsa telefonda olub işlərimi görməyə çalışıram və yaxud başqa bir şeylər edirəm. Yəni hovuzdan əlavə biz tərəfdə hardasa 1, 2, 3 dənə hovuz var. Dənizi bağlayıblar çox maraqlı şəkildə. Belə yəni çox genişdir, amma bir tərəfdən də bağlıdır. Fərqli belə balaca domiklər qoyublar. Orada meyvə sifariş edə bilərsiniz özünüzə. Yəni bizə həqiqətən deyirəm sizə. Böyle relax bir istirahət istəyirsinizsə və örtülü geyimdəsinizsə, içki olmayan otelə getmək istəyirsə, halal konseptli otelə getmək istəyirsə, bu mənim ilk deneyimdir bu arada Maldivlərdən sonra. Məncə bu oteli seçin. Otaqlarının genişliyi sizdən asılıdır. Belə domiklərdə götürə bilərsiniz, nömrədə götürə bilərsiniz. Səfərlərimizdə domiklərdə daha genişdir otaqlar. Böyük ailə olaraq gəlirsə, domikdə götürməniz daha yaxşı olur. Və o qədər aktivlər düşünürlər ki, sizin üçün. Özünüzü o qədər yüksək notda, o qədər pozitivdə hiss edəcəksiniz ki, yəni gün başlayandan başlayırlar aktivliklə, gün sonu bitənə qədər yəni dayanmırlar. Fərqli oyunlar, nə bilim, düzdür, musiqi də var, onu danmayacağım, var yəni. Əgər musiqi olmağını istəmirsinizsə oteldə, o zaman buranı məncə tərcih etməməlisiniz. Sofi də çox əyləndi, yəni hələ də əylənir, yəni 5 günümüz də var burada hələ. Uşaqlar üçün neçə dənə baseyn düşünürlər, fərqli aktivliklərlə, fərqli əyləncələrlə getmək istəmir, yəni deyim. Yeməklər də çox dadlıdır.
ultra all inclusive olduğuna görə demək olar ki, hər saatda yemək yeyə bilərsiniz. Gecə 11-də belə açırlar restoranı. Niyə rahatdır? Günorta düz qadın zonasının içərisində də ayrıca bir restoran var. Orada da deməli furşetdir. Özünüz də nəsə sifariş edə bilərsiniz. Bir də ki, orada bir xala var, çox dadlı gözləmə pişirir. Mütləq o gözləmənin dadına baxın. Başladığım qədər çəkməyə çalışıram. Amma dediyim kimi telefon, kamera falan götürə bilmirəm deyə çox vaxt hovuzun yanında oluruq deyə, hovuz dənizin yanında oluruq deyə. Ona görə yalnız axşamlar çəkə biləcəm. Çalışıram səhərlər də nəsə bir şeylər çəkim. Uzun ara verəndən sonra bir şeylər çəkməyə çalışıram. Ümidvaram ki, bəyənəcəksiniz. Deməli, bura qızlar həmin o qadın zonasını görürsünüz, yelkənləri bağlayıblar artıq. Bura dəniz yeridir, dəniz zonası. Çox genişdir, gördüyünüz kimi. Yəni, mən üstdən qalxdım. O tərəflər, deməli, sahil tərəfdir. Burada belə dediyim o həmin domiklərdir. Polnusu aqrajzeniya var. Axşam hər yer açıq olur. 7-dən sonra rahatlıqla girə bilirsiniz. Bunlar hamısı lijaklardır və yuxarı tərəfdə 2 dənə baseyn var. Onlardır. Sofi, davay naverх поднимемся. Belə qalxırsınız, dəniz bu tərəfdə qalır. Burada amfiteatr var. Burada deməli uşaqlar üçün əyləncə keçirilir. Axşamlar böyüklər üçün də əyləncə var. Baxın, bu birinci baseyndir qızlar. Lijaklar. Mama, что плавать знаете? Мама маленькая девочка научилась плавать. Софи научилась сегодня плавать. Millət. Маленькая. Malenькая Sofi. Deməli, burada görürsünüz oradan. Baxın, burada qabaqda görürsünüz. Burada deməli bir baseyn budur. Qabaqda gördüyünüz kimi o belə ünlü şeylər, atraksiyondur. Buradan belə gəlirsiniz. Uşaq baseyni də burada lap balaca bir baseyndir. Burada çay, kofe, dondurma falan. Aşağıda da buradan aşağı düşəndə buranın özünün restoranı. Burada da deməli bir dənə də hovuzdur. Bu oyunlar falan burada keçirilir. Bu biraz dərindir. Bir də bu belə bir şey var burada. Sofi buradan çıxmırdı. Çox maraqlıdır uşaqlar üçün. O tərəfdə də yelləncəklərdir. Burada uşaqlar üçün nə bilim fərqli oyunlar keçirdirlər, master klasslar keçirdirlər. Orada da yelləncəklərdir.